Bayanat oxuyası yıxıq tıfakın qabanda. Əlinizi səkin, əlinizi səkin, etiraz mədəniyyət var. Əlinizi səkin, etiraz etməz axı bizim tarifimizdir. Talebeye adalet, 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 talebeye adalet. Tələbələr heç bir halda bu ara qarşı edilən haqsızlıqlara susmamalıdır. Tələbə güc mərkəzi tələbənin ən kiçik problemində onun yanında olacaq. Tələbəyə ədalət tələb etməyə gəlirik. Tələbəyə ədalət, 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 tələbəyə ədalət. Tələbiz nəyə bağlıydı? Tələblərimiz, istəyirəm bir dəqiqə. Bəli, İqtisad Universitetində tələbələrə qarşı haqsızlıq və zorakılıq halları baş verir. Hansı ki, tələbələrə imtahan sualları verilmir. Bununla bağlı tələbələr bir sıra etirazlar ediblər. Biz də tələbə güc mərkəzi olaraq bir müddətdir sosial platformada onlara dəstək verilir. Lakin, buna baxmayaraq, universitet müəyyən geri addımlar atdı. Lakin tam olaraq istədiyimiz kimi addımlar əldə eləmədiyimiz üçün biz də bəyanat səsləndirmək istəyirik. Oradan çıxın.
Yani yakışıklı oturma. Oradan çıkın. Burada bak. Ya şunlarla güreş var burada. İqtisad Universitetinin rəhbərliyi imtahan sorularını vermirlər tələbələrə. Bu da təbii ki, çətinlik yaradır bizim üçün. Bir də istəyirik ki, İqtisad Universitetinin rəhbərliyi başqa olmaqla bütün universitetlərdə tələbələrə təzyiq edən universitet rəhbərliklərini qınayırıq və onların tələbələrə, həmin tətil olan tələbələrdən izr istəməsi də tələb edirik. Qatım artıq yazan, tələbə qüçü mərkəzi olaraq iqtisad üniversitesində baş verən problemlərə həll üçün. Ayda. Qas qabağın. Qas qabağın. Kaptan. Kaptan, yapsın. Dayıra. Seç arka, man olma. Polis işlem olma. Tamam. Hayra, hayra. Hayra, hayra. Yolbaşı oldu. Burada saklanıyor. Burada saklanıyor.